إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله sallallahu aleyhi ve alihi ve sellem. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Bugünkü məclisimizin, bugünkü dərsimizin mövzusu siğə mövzusudur. Və inşallah bugündən etibarən bu mövzu ətrafında silsilə bir neçə dərs götürəcəyik. Və dua edirəm ki, Allah Azze və Cəllə bu keçilən dərsləri bizim dinimiz, imanımız, dünya və axirətimiz, hidayətimiz və əxlaqımız üçün faydalı və bərəkətli etsin. Əmin. Və təbii ki, bu mövzu, yəni siğə mövzusu, biraz geniş, əhatəli və şübhələrlə, yəni bidət əhli tərəfindən atılmış şübhələrlə dolu bir mövzudur və inşallah bu silsilə dərslərdə bu şübhələr ətrafında bir-bir mövzu açıb danışacaq. Və ilk öncə bir şey qeyd edim ki, dərs əsnasında mən siğə kəlməsi ilə yanaşı mut'a kəlməsini istifadə edəcəm. Mut'a, yəni faydalanmaq, fayda, mənfəət, fayda götürmək və buna yaxın mənalar verən bir kəlmədir mənfəət mənasında. Yəni, qadından faydalanmaq yönündə mənfəət mənasını verir mut'a. Və buna mut'atun nisə, yəni, qadın mut'əsi və ya qadın siğəsi və ya nikahul mut'ə, mut'ə nikahı deyilir. Və şəri istilahda siğənin adı budur, mut'ə, mut'ətun nisə və ya nikahul mut'ə. Amma bizdə insanlar arasında yaylan və məhşur olan isə siğə kəlməsidir. Və bugünkü dərsimizin mövzusu siğənin, mut'ənin məhz Qur'an ayələri ilə haram olduğunun ispatı olacaq. Bugünkü dərsimizdə Qur'an ayələrindən kənara çıxmamaq şərti ilə məhz Qur'an ayələri ilə ispat etməyə çalışacam ki, Allahın izni və inayəti ilə siğə Allahın kitabı Qur'an ilə haramdır. Allahın kitabı Qur'an ilə haramdır və heç bir vəcihlə, heç bir yönü ilə caiz və halal deyil. Və ilk öncə başlanğıc olaraq, bunu bilmək lazımdır ki, siğə nədir? Mut'a nədir? Bunu iki cümlə ilə ifadə etsəm, siğə kişi və qadın arasında bir miqdar pul qarşılığında bir neçə illik və ya bir neçə aylıq və ya bir neçə günlük və ya bir neçə saatlıq hətta bir neçə dəqiqəlik olan dırnaq arası evlilik. Bir neçə dəqiqəlik, yəni 10 dəqiqə ola bilər, 15 dəqiqə ola bilər, bir cinsi əlaqə müddəti ola bilər və bu müddət içərisində olan dırnaq arası evlilik. Buna şəriətdə deyilir, yəni şəri istilahda deyilir, nikahul mut'a.
və bizdə insanlar arasında yayılmış adı isə siğədir. Və Qur'an-ı Kerimdən bunun, yəni belə bir nikahın batil və haram olduğunun isbatına keçməmişdən öncə bir şey qeyd edeyim. Ümumiyyətlə, nikah mövzusunda, yəni hansı qadınlarla evlənmək olar, hansı qadınlarla, ümumən, hansı qadınlarla, hansı növ qadınlarla cinsi əlaqədə olmaq olar, bu mənada əhlüsünlə və bidət əhlindən olan şiyələr arasında bir fərq var. O fərq də budur. Əhl-i sünnətə görə kişi, müsəlman kişi iki növ qadın ilə cinsi əlaqədə ola bilər. İki növ qadın. Birincisi, zövcə və ikincisi, cariyə. Zövcə və cariyə. Əhl-i sünnətə görə kişi bu iki növ qadın ilə cinsi əlaqədə ola bilər. Zövcə, yəni kişinin həyat yoldaşı və cariyə, yəni döyüş vaxtı əsir düşmüş qadın. Amma şiə məzhəbinə görə, şiələrə görə, hər hansı bir müsəlman kişi üç növ qadın ilə cinsi əlaqədə ola bilər. Bunlardan birincisi, kişinin öz zövcəsi, yəni həyat yoldaşı və ikincisi, cariyə, bayaqlar qeyd etdiyim kimi, döyüş vaxtı əsir düşmüş qadın və üçüncüsü, siğə, mutaə qadını. Və bu üçüncü növ nə birinci və nə də ikinci növdən sayılmır. Və bunun dəlillərini bu dərsdə xüsusilə qeyd edəcəm. Yəni, ilk öncə bu bilinməlidir. İlk öncə bu bilinməlidir. Əhl-i sünnətə görə kişinin əlaqədə ola biləcəyi iki növ qadın var. Zövcə və cariyə. Rafizlərdə isə bu üçdür. Zövcə, cariyə və siğə qadını. Siğə qadını hansı ki o nə cariyədən sayılır, nə də zövcədən. Və bunun dəlillərini bu dərsdə ayrıca qeyd edəcəm. Bunu bildikdən sonra keçirik Qur'an-ı Kerimdən siğənin, mutanın haramlığına dair ən birinci dəllə. Və o da Müminun surası 5-ci, 6-cı və 7-ci ayələrdir. Əl-Müminun surası 5, 6 və 7-ci ayələr. Həmçinin bu ayələrin eynisi Əl-Məariç surası 29, 30 və 31-ci ayələrdə də keçir. Və Allah Azza və Cəllə bu surədə, məsələn, Müminun surasında surənin adından da bilindiyi kimi möminlərdən bəhs edir. Allah Subhanahu Teala surənin ən birinci ayəsindən ta ki 10-cu ayəsinəcən, 11-ci ayəsinəcən möminlərin xüsusiyyətlərini bizə vəsf edir. Və məsələn buyurur ki, 1-ci ayədə qad əflahəl müminun. Həqiqətən möminlər fəlaha xeyrə çatdılar. Qad əflahəl müminun. Və sonra, bu ayədən sonra, Allah Subhanahu və Teala növbəti ayələrdə o möminlərin kimliyindən danışır. Vəsflərini bizə bəyan edir. Yəni, o möminlər kimlərdir? Kimlərdir o möminlər ki, fəlaha yetişib, xeyrə çatıblar? Kimlərdir o möminlər? O möminlərin vəsfləri nələrdir? Məsələn, ikinci ayədə Allah Azza və Cəllə buyurur ki, Əlləzinəhum fi salatihim xaşiun. O möminlər kimlərdir? O kəslərdirlər ki, onlar namazlarında xoşu sahibidirlər.
xoşu sahibi. Deməli, namazda xoşu sahibi olmaq, namazda namazı xaşiyyət içərisində qılmaq, bu möminlərin vəsiflərindəndir. Və beləcə Allah Subhanahu ve Teala 3-cü, 4-cü və sonrakı ayələrdə bu möminlərin vəsiflərini bizə bəyan edir. Və bəyan edərkən 5-ci, 6-cı və 7-ci ayələrdə buyurur. Allah Azze ve Celle buyurur ki: "Vellezina hum li furucihim hafizun." Möminlər o kəslərdirlər ki, onlar öz cinsi orqanlarını həmişə qoruyarlar. "Vellezina hum li furucihim hafizun." Onlar öz cinsi orqanlarını həmişə qoruyarlar, hifz edərlər. "İlla ala azvacihim aw ma malakat aymanuhum." Zövcələri və sahib olduqları cariyələr istisnadır. فَإِنَّهُمْ غَيْرُ مَلُومِينَ Onlar buna görə heç vaxt qınanmazlar. Yəni, mömin kişi öz övrətini, öz cinsiyyətini, ona yad olan, halal olmayan hər bir kəsdən, hər bir qadından qoruyur. Bu, möminin vəsfidir. Yəni, zina etmir və ya başqa yollara əl atmır. Öz övrətini, öz cinsi orqanını qoruyur, hifz edir. Amma Allah Subhanahu ve Teala iki növ qadını burada istisnaydır. Və buyurur ki, illa ala azvacihim aw ma malakat aymanuhum. Zövcələri və sahib olduqları cariyələr istisnadır. Fə innəhum qeyru məlumin. Onlar buna görə heç qınanmazlar. Yəni, kişi öz zövcəsi ilə və sahib olduğu cariyəsi ilə əlaqədə ola bilər. Bu caizdir. Fə innəhum qeyru məlumin. Və buna görə heç kəs qınanmır. Deməli, bu ayədən bizə bəlli oldu ki, hər hansı bir mömin kişinin əlaqədə ola biləcəyi iki qrup qadın var. Onlar kimlərdir? Zövcə və cariyə. Necə ki, əhlüsünnə vəl cəma deyir. Necə ki, əhlüsünnə vəl cəma deyir. Amma rafizlər buna üçüncü növ qadını da əlavə edib, üçüncü qrup qadını da əlavə edib. Onlar da kimlərdir? Siğə qadınları. Və bu da Allah Azə və Cəllənin bu ayəsinə ziddir və müxalifdir. Fikir verin, 7-ci növbəti ayədə Allah Subxana Teala nə buyurur? Fəmən ibtəğa vəra əzəlik fəuləikə humul adun. Bundan yəni zövcələrdən və cariyələrdən artığını istəyənlər, bundan artığına can atanlar isə həddi aşanlardır. Subhanallah, açıq, aydın, muhkəm və heç bir gizli yeri olmayan ayədir və bu mövzuda qəti bir dəlildir. Deməli, mömin kimdir? O kəsdir ki, öz cinsi orqanını qoruyur. Və mömin kimdir? O kəsdir ki, o yalnız və yalnız öz zövcəsi ilə və sahib olduğu cariyəsi ilə cinsi əlaqədə olur. Və sonra Allah Subhanahu ve Teala buyurur ki, فَمَنِ ابْتَغَى وَرَاءَ ذَٰلِكَ فَاُولَٰئِكَ هُمُ الْعَادُونَ Bundan artığına can atanlar isə həddi aşanlardır. Və bu ayə açıq aydın ayədir və bu mövzuda qəti bir dəlildir. Və şübhəsiz ki, siğə qadını
Nə cariyə sayılır, nə də zövcə. Çünki burada hər hansı bir şiyə rafizi şübhə gətirə bilər ki, siğə qadını da zövcədir. Zövcədəndir. O da zövcə hökmündədir. Əsla. Əsla. Siğə qadını, mutuə qadını nə cariyədəndir, nə də zövcədəndir. Bunu kim deyir? Bunu məsum bildiyiniz imamlar və öz kitablarınız açıq aydın bəyan edir. Bəyan edir ki, siğə qadını nə cariyədən sayılır, nə də zövcədən. O nədir? İmraatun müstəcira. İmraatun müstəcira. Yəni, icarəyə, kirayəyə götürülmüş qadın. Subhanallah. Məzhəbin, firqənin qadına verdiyi dırnaq arası ehtiram, hörmət. Elə bilir ki, qadın bir maldır, ev, maşın bir əşyadır, qısa bir müddətdir icarəyə götürülür. Və şübhəsiz ki, bu ad haqdır. Çünki siğə qadınına imraatun müstəcira, yəni icarəyə götürülmüş qadın adından başqa bir ad da vermək olmaz, vəli ən gözəl ad da elə budur. Çünki həqiqət belədir. Çünki bu qadın icarəyə götürülüb. Məsələn, 15 dəqiqəlik. Ondan sonra olacaq başqa birisinin. Və çox təəccüblü bir haldır. Qeyrətli müsəlman. Namuslu müsəlman. Necə siğə etdiyi qadına deyə bilər ki, o mənim zövcəm hökmündədir. Və biz nə qədər şiyələr görmüşük. Bugün bir qadınla, bir qızla siğə edir və bir aydan sonra öz dostuna, yaxınına məsləhət görür onu. Deyir ki, bir ay bundan qabaq mən ona siğə etmişəm, yaxşıdır, sən də ged. Onu ona məsləhət görür. Yəni, sən öz zövcəvi başqasına məsləhət gördün, əgər siğə qadını zövcə hökmündədirsə. Subhanallah, məgər qeyrətli, müsəlman kişi bu kəlməni dilinə gətirərmi? Və o səbəbdən heç vaxt siğə qadını zövcə və ya cariyə hökmündə deyil. O, müstəcradır, icariyə götürülmüş qadındır. Və bu qadın üçün ən gözəl addır bu ad. Çünki başqa bir ad da tapmaq mümkün deyil. Və həqiqət də belədir ki, həmin qadın bir neçə günlük və ya bir neçə saatlıq icariyə götürülüb. Bu məsələnin bir tərəfi və məsələnin ikinci tərəfi. Bugün Azərbaycanda siğə edən şiyə gəncləri bu əməli kimlərin üzərində və kimlərlə icra edir? Pozğun, əxlaqsız, fahişə qadınlarla və bu mərufdur. Bu dəqiqə bu dərsimi dinləyən və məni eşidən və siğə edən hər bir şiyə gənci sözümün necə haqq olduğunu çox gözəl bilir. Çünki o özü də belə edir. Məgər Azərbaycanda hansı bir kişi öz qızını sənə verər ki, ged bu mömin balamla siğə et. Heç kəs. Və sən məcbursan, gedib pul müqabilində hər hansı bir əxlaqsız, pozğun, bir fahişə qadınla bu əməli edəsən. Subhanallah. Və çox təəccüblü bir haldır. Və sən həmin qadına deyirsən ki, o mənim zövcəm hökmündədir. Yəni, sən pul müqabilində öz bədənini satan qadına deyirsən ki, o mənim zövcəmdir. Yəni, sən onu zövcə kimi qəbul edirsən. Allahu Akbar Kəbiran. Məgər müsəlman, qeyrətli müsəlman bir kişi bu kəlməni dilinə gətirə bilərmi? Və yenə qeyd edirəm, siğə qadını nə cariyə, nə də ki zövcə hökmündə deyil, o imraatun müstəcradır, icarəyə götürülmüş qadındır. Necə ki, şiə məzhəbinin ən əsas 8 kitabından biri olan
hurrul amilini Vesailü Şia kitabında Kitab-ı Nikah 4. bölümde, 4. babda ve bu Kitab-ı Nikah ve 4. bab təsadüf edir. Deməli 14. cild 446 ve 447 ve 448. sayfalar. Bu sayfalar arası 14. cilde. Orada Hurrul Amili məsum bildiyimiz Şiyə məzhəbinin məsum bildiği imamlardan bu barədə bəzi rəvayətlər gətirir. Bəzi rəvayətlər qeyd edir. Siğə qadını nə adlanır? Məsələn, Ubeyd İbn Zürarə Abu Abdullahdan nəql edir. Abu Abdullah, yəni İmam Cəfər Əs-Sadiq. Güya ki, İmam Cəfər Əs-Sadiq, rahimahullah, deyib ki, təzəvvac minhunnə əlfə, fəinnəhunnə müstəcirat. Yəni, istəyirsənsə o qadınlardan mini ilə evlən. Onlar müstəcirədir. Yəni, icarəyə götürülmüş qadınlardır. Burada önəmli bir məsələ var. Fikir versəz, təzəvvac minhunnə əlfən. İstəyirsən o qadınlardan mini ilə evlən. Yəni, hər hansı bir şiə gənc istəsə, eyni anda 100 dənə siğə qadınını icarəyə götürə bilər. O səbəbdən imam güvə deyir ki, təzəvvac minhunnə əlfən. İstəyirsən onlardan mini ilə evlən. Subhanallah, siğə qadını necə zövcə sayılə bilər ki, sən eyni anda yüzü ilə evlənə bilirsən, eyni anda yüzünü icarəyə götürə bilirsən. Axı, 4-dən artıq zövcə ilə evlənmək şəriyyətimizə görə Quran ayəsi ilə qadağandır və bu məsələyə bu dərsdə dönəcəm, bu məsələni ayrıca qeyd edəcəm. Bu özü dəlildir ki, siğə qadını zövcədən sayılmır. Zövcədən sayılsaydı, 4-dən artığı ilə eyni anda evlənə bilməzdin. Yəni, icarəyə götürə bilməzdin. Və imam deyir ki, təzəvvac minhunnə əlfən. Yəni, istəyirsən, nəinki 4-ü ilə, istəyirsən onlardan, bak, mini ilə evlən. Mini ilə evlən. Fəinnəhunnə müstəcirat. Çünki onlar müstəcirədir. Yəni, icarəyə götürülmüş qadınlardır. Yenə də həmin kitabda bayaqları qeyd elədiyim Vəsailü Şia kitabının həmin 14-cü cild 447-ci sayfasında bu dəfə Muhammed ibn Muslim Abu Cafer'dan, yəni Şia məzhəbinin məsum gördükləri 5-ci imam Muhammed Baqir'dan belə bir hədis nəql edir ki, o buyurur, İnnəmə hiyə müstəcirə. Həqiqətən o, yəni siğə qadını müstəcirədir. Yəni icarəyə götürülmüş qadındır. Yəni o nə zövcə hökmündədir, nə də cariyə hökmündə. Yəni siğə qadının ayrıca adı var, müstəcirə. Və təbii ki, bu dəlillər çoxdur. Məsələn, bu dəlillərdən birisi, deməli, Mən lə yəhduruhul fəqih kitabı 2-ci cild 2-ci cild 149-cu səhifə, həmçinin Məclisinin Biharul Ənvar 100-cü cild 309-cu səhifədə qeyd olunan hədisdir. Hansı ki İmam Cəfər Əs-Sadiqdən soruşurlar ki, o siğə qadını 4-dən sayılır, 4-dəndirmi? Yəni, zövcə hökmündədir. İmam deyir ki, xeyir, heç 70-dən də deyil. Yəni, ondan 70-i ilə evlənsən də zövcə hökmündə deyil. Fikir verirsiniz, gəlib imamdan soruşurlar ki, yəni, o siğə qadını 4-dən sayılır. İmam cavabında deyir ki, xeyir, 4-dən sayılmır. 4-dən sayılırmı? Bu sualda məqsəd nədir? Yəni, zövcə hökmündədir. Zövcə sayılır mı?
Çünki bizim şəriətə görə kişi eyni anda 4 zövcədən artıq ilə evlənə bilməz. Və bu səbəbdən də sual belə qoyulur. Bu siğə qadını, mut'a qadını 4-dən sayılır, zövcədən sayılır. İmam deyir ki, xeyr, heç 70-dən də sayılmır. Necə bayaqlar qeyd edədiyim rəvayətdə, təzəvvəc minhunnə əlfə, nəinki 70, istəyirsən sən lap onlardan mini ilə evlən. Mini ilə evlənsən də, fə innəhunnə müstəcirad. Onlar yenə də müstəcradır. Nə zövcədir, nə də cariyədir ki, bir həd qoyasan. Həd qoyasan ki, 4-dən artıq nə olmaz. Xeyr, istəyirsən lap mini ilə evlən, o zövcə hökmündə deyil, müstəcradır. İcariyə götürülmüş qadındır. Və bunu bildiyidən sonra həmçinin burada bəzi məsələləri də qeyd eləmək olar. Bəzi məsələləri də qeyd eləmək olar. Siğə qadınının zövcə hökmündə olmadığına dair. Məsələn, o məsələlərdən birisi də məlumdur ki, nikahda müəyyən qaydalar var. Yəni, zövcənin kişi üzərində və kişinin zövcə üzərində müəyyən haqları var. Və məlumdur ki, kişi hər hansı bir qadınla ailə quranda evlənəndə, o nikah bağlananda müəyyən şahidlər olur. Həmçinin kişi o qadına baxmalıdır və o qadına yaşayış yeri verməlidir. Yəni, o qadın onunla birlikdə yaşamalıdır və ya 2, 3, 4 zövcəyə sahibdirsə, hamısının ayrı-ayrı evləri olmalıdır və kişi o zövcələrinə və ya bir zövcəsi varsa o zövcəsinə baxmalıdır, yəni onlara infaq etməlidir. Həmçinin məlumdur ki, evlənərkən kişi 4 qadından artığı ilə evlənə bilməz. Həmçinin məlumdur ki, qadın öz kişisindən miras alır, miras aparır, yəni qadının kişi üzərində miras haqqı var. Həmçinin kişi evləndiyi qadını boşamaq istədikdə gərək onu boşamalıdır, yəni ona talaq verməlidir ki, onlar ayrılsınlar və ayrılanda iddət gözləməlidir, müəyyən bir müddət vaxt gözləməlidir və ondan sonra evlənə bilər və s. və elə axır. Hətta talaqda belə həd var. Necə ki, evlilikdə 4 həd var, yəni 4 qadından artıq ilə evlənə bilməzsən eyni anda, həmçin talaqda da həd var. 2 dəfə talaq verdin və 3-cü dəfə talaq verəndən sonra qadın artıq sənə qayıda bilməz. Ta ki, başqasına ərə gedib və sonra boşanandan sonra bu istisnadır. Yəni, məlumdur ki, nikahda müəyyən qaydalar var, talaqda müəyyən qaydalar var. Yəni, zövcənin kişi üzərində müəyyən haqlar var. Hansı ki, onları mən qeyd elədim, talaq məsələsidir, miras məsələsidir, iddə məsələsidir, həmçinin talaqda və evlilikdə olan müəyyən həd və müəyyən rəqəmdir, həmçinin kişinin o qadına baxması, onu məskunlaşdırması, onu evlə təmin etməsi, onu yedirib içirtməsi, ona infaq etməsi, bütün bunlar yəni zövcənin kişi üzərində olan haqlarıdır və fikir verin, bütün bunların heç birisi siğədə yoxdur. Bütün bunların heç birisi siğədə yoxdur. Yəni kişi o siğə qadınını müəyyən bir yerdə məskunlaşdırmır. Ona baxmaq məcburiyyətində deyil. Ona infaq etmir. O ondan miras götürmür. Onu boşayanda ona talaq vermir. Əksinə, öz aralarında müəyyən bir müddətə razılaşıblar, razılaşıblar ki, 15 dəqiqəlik. Və 15 dəqiqə bitən kimi onlar bir-birlərinə görə ki, naməhrəm sayılırlar. Yəni, bu zövcədə olan haqlar, vəsflər, xüsusiyyətlər heç birisi siğə qadında yoxdur.
Və necə siğə qadını zövcə hökmündə ola bilər? Necə siğə qadını zövcə hökmündə ola bilər? Və bu səbəbdən Kuleyni Furu'ul Kafidə 2-ci cild 43-cü səhifədə, həmçinin Tusi Ət-Təhsibdə 2-ci cild 188-ci səhifədə, həmçinin İstibsarda 3-cü cild 147-ci səhifədə, həmçinin Hurrul Amili Vəsailü Şiədə 14-cü cild 446-cı səhifədə İmam Cəfər Sadiqin belə dediyini nəql edirlər. İmam Cəfər Sadiq buyurur ki, o, yəni siğə qadını dörddən sayılmaz. Fikir verin İmam Cəfər Əs-Sadiqin sözünə. Siğə qadını dörddən sayılmır. Dörddən, yəni zövcədən sayılmır. Zövcə hökmündə deyil. Və sonra səbəbini açıqlayır nə üçün? Deyir ki, çünki ona nə talaq verilir, nə də ki miras. Subhanallah. Çünki həmin qadın, siğə qadının zövcə hökmündə olsaydı, məlumdur ki, zövcə öz kişisindən miras alır. Həmçinin zövcə nə kişi, qadınla kişi ayrılmaq istəyirsə, kişi qadına talaq vermədikcə ayrılmırlar. Mütləq talaq olmalıdır. Və deyir ki, İmam Cəfər Sadiq, o siğə qadını dörddən sayılmır, o zövcə hökmündə deyil. Niyə? Çünki ona nə talaq verilir, nə də ki miras, yaxşı, bəs o nədir? İmam Cəfər Sadiq deyir, o yalnız müstəcradır, müstəcra. Yəni, icarəyə götürülmüş qadın. Açıq aydın dəlildir. Açıq aydın dəlildir ki, siğə qadını zövcə hökmündə deyil. Həmçinin Vəsailü Şiədə 21-ci cild 79-cu səhifədə İmam Cəfər Sadiq deyir ki, Lə nəfəqə və lə iddə. Lə nəfəqə və lə iddə aleyhə. Yəni, o qadın üçün nə iddə var, nə də ki infaq. Yəni, kişi o siğə qadınına baxmaq hökmündə deyil, baxmaq məcburiyyətində deyil. Yəni, o necə zövcə hökmündə ola bilər? Və təbii ki, bütün bunları qeyd etməkdə məqsəd budur ki, bütün qeyd olunan bu dəlillərdən və qeyd olunan bu misallardan və zövcə ilə icarəyə götürülmüş bu siğə qadını arasında fərq ortaya çıxdı. Və bilindi ki, zövcə ayrıdır və siğə qadını ayrıdır və onun özünün adı var, o da müstəcradır, icarəyə götürülmüş qadın. Deməli, nəticə olaraq, məsələni toplasaq, nəticə olaraq bunu qeyd edirik ki, deməli, şiə məzhəbinə görə kişi üç növ qadınla cinsi əlaqədə ola bilər. Zövcə, cariyə və müstəcra. Yəni, icarəyə götürülmüş siğə qadını. Əhl-i sünnətə görə isə ikidir. Zövcə və cariyə. Və qayıdırıq həmin ayəyə. Allah subhanahu ta'ala nə buyurur? Buyurur ki, möminlər o kəslərdir ki, onlar öz cinsi orqanlarını həmişə qoruyarlar. Zövcələri və sahib olduqları cariyələr istisnadır. Bundan artığına can atanlar isə həddi aşanlardır. Deməli, Allah Azza və Cəllənin bu ayəti ilə rafizlər siğələri ilə həddi aşmış hökmündədirlər. Çünki zövcə və cariyələrdən başqa olan müstəcra qadınlarından istifadə edirlər. Yəni, müəyyən qadınları siğə ilə icarəyə götürürlər və öz cinsi orqanlarını onlardan qorumurlar və onlar Allah Azza və Cəllənin bu ayəti ilə həddi aşanlar hökmündədirlər. Və ayə də açıq aydındır və bu məsələdə qəti dəlildir və necə ki, İmam Həkim Rahiməhullah Müstədrək əsərində həmçinin İmam Beyhəqi Rahiməhullah Əs-Sünənül Kubrada rəvayət edirlər ki, bir nəfər gəlib möminlərin, münafiqlərin yox, möminlərin anası Ayşə radiyallahu anhədən
siğa barəsində, mut'a barəsində soruşur, yəni onun hökmü barəsində soruşur və anamız Ayşə radiyallahu anhə onun sualının müqabilində ona belə cavab verir. Mənimlə sənin aranda Allahın kitabı var. Mənimlə sənin aranda hökm vermək üçün Allahın kitabı bəsdir. Və sonra Allah Azza və Cəllənin bu ayəsini oxuyur. O kəslər ki, ədəb yerlərini qoruyarlar. Öz zövcələrindən və cariyələrindən başqa. Və bundan artığına can atanlar isə həddi aşanlardır. Və anamız Ayşə radiyallahu anhədə bu ayələri siğənin haram olduğuna dair dəlil gətirmişdir. Və şübhəsiz ki, açıq aydın dəlildir. Və burada bəzi nüanslar var, hansı ki onları qeyd etmək istəyirəm və qeyd etmək məcburiyyətindəyəm. Rafizilər bu dəlilin müqabilində, çünki dəlil açıq aydındır və qətidir. Və bu dəlilin müqabilində bəzi şübhələr ortaya atırlar. O şübhələrdən birincisi və ən əsası budur ki, bu sura, yəni Müminun surası, Məkkə surasıdır. Yəni Məkkədə nazil olub, amma Nisə surası isə Mədinədə nazil olub. Çünki şiələr iddia edirlər ki, Nisə surası 24-cü ayə siğə barəsində nazil olub. Və Nisə surası 24-cü ayə siğənin halal olduğunun açıq aydın dəllidir. Belə iddia edirlər. Bu mövzuya növbəti dəstlərdə toxunacaq. Və onlar demək istəyirlər ki, Müminun surəsi Məkkə surəsidir. Bəli, razılaşdıq. Bu surədə Allah Subhanahu Taala zövcə və cariyədən başqası ilə cinsi əlaqədə olmağı qadağan edir. Amma Mədinədə nazil olan Nisə surəsi 24-cü ayədə isə buna icazə verir. Və onlar bunu ilə demək istəyirlər ki, Nisə surəsi 24-cü ayə Müminun surəsi 5-ci, 6-cı və 7-ci ayələrin hökmünü nəsx edib, ləvq edib, aradan qaldırıb. Belə bir şübhə ortaya atırlar və bu şübhənin cavabı çox bəsit və çox sadədir və təbii ki, şübhələr də hörümçək toru qədər və ondan da daha zəif bir şübhədir və bu şübhənin müqabilində, cavabında deyirəm ki, birincisi, sizdə dəlil nədir ki, Nisə surəsi 24-cü ayə, Müminun surəsi 5-ci, 6-cı və 7-ci ayələrin hökmünü nəsx edib? Dəlil nədir? Yəni, bu surələr, bu ayələr Məkkə ayələrdir. Bu ayə isə Mədinə ayəsidir deyə bu nöqtədən çıxış edərək demək ki, deməli Nisə surəsinin 24-cü ayə Müminun surəsindəki ayələri nəsx edib, bu səhih deyil. Çünki nəsx olunduğuna dair əlində dəlil olmalıdır. Açıq aydın, bəyinə dəlil gətir ki, bəli, Nisə surəsi 24-cü ayə Müminun surəsi 5, 6, 7-ci ayələrin hökmünü aradan qaldırıb. Birincisi, buna dair dəlil gətir. Hətu burhanəkum in kuntum sadiqin. Əgər doğru danışanlarsınızsa, düz deyirsinizsə, öz dəlilinizi gətirin. Bu məsələnin birinci tərəfi və məsələnin ikinci tərəfi sizə kim deyir ki, Nisə surəsi 24-cü ayə siğə barəsindədir və Müminun surəsindəki ayələri nəsx edib. Sizə bunu kim deyib? Əksinə, Nisə surəsi 24-cü ayə özü siğənin halallığına yox, haramlığına açıq aydın dəlildir. Və bunu bu dərsdə qeyd etməyəcəm, çünki bu ayrı bir mövzudur. Nisə surəsi 24-cü ayə, onu inşallah gələcək dərslərdə ayrıca bir mövzu olaraq götürəcək. Və üçüncü cavab olaraq və ən əsas, ən qəti cavabım budur ki,
Bunu bilmək lazımdır ki, nəsx və mənsux məsələsi elmi bir məsələdir, usulü bir məsələdir. Yəni, kimin ağlına nə gəldi deməsi ki, bu ayə, bu ayəni, filan ayə, filan ayəni nəsx edib, bu düzgün deyil. Nəsxin, nəsx və mənsuxun usul elmində, təfsir elmində qaydaları var. Və o qaydalardan birisi budur. Hansı məsələlərdə nəsx caizdir və hansı məsələlərdə nəsx caiz deyil. Və bütün alimlər şiəsi ilə, sünnüsü ilə, bütün alimlər bu məsələdə ittifak ediblər ki, xəbər məsələlərində nəsx yoxdur. Xəbərdə nəsx yoxdur. Nəsx hökmdədir. Yəni nə? Məsələn, Allah subhanahu wa ta'ala bir ayədə hər hansı bir məsələdən bizə xəbər verir. Məsələn, hər hansı bir peyğəmbərin, hər hansı bir möminin vəsfini bizə xəbər verir. Məsələn, deyir ki, misal olaraq, misal üçün, Musa aleyhisselam yer üzərində 100 il yaşadı. Bu xəbərdir. Allah subhanahu ta'ala bizə Musa aleyhisselamın yaşını vəsf etdi, bildirdi. Və biz bundan bildik ki, Musa aleyhisselam 100 il yaşayıb, misal olaraq. Və sonra başqa bir ayə gəlsin ki, başqa bir ayə nazil olsun ki, yox, Musa aleyhisselam 100 il yox, 90 il yaşayıb. Və sonra deyək ki, bu ayə o ayəni nəsx edib, belə şey bütün alimlərin ittifaqı ilə caiz deyil, qeyri-mümkündür. Və bütün alimlər, sünnüsü ilə, şiəsi ilə, bütün alimlər ittifaq edib ki, xəbər məsələlərində nəsx yoxdur. Çünki bu nəsx sayılmır, bu yalan sayılır. Elə sıxır ki, Allah subhanahu ta'ala bir ayədə dedi ki, bizə Musa aleyhisselamın yaşından xəbər verərək, 100 il yaşayıb, sonra başqa bir ayə nazil etdi ki, 90 il yaşayıb. Bu tanab ziddiyyətdir. Caiz deyil. Xəbərdə nəsx olmur. Və qayıdırıq mövzuya, Müminun surəsindəki ayələrə. Əslində, ayələrə fikir versək və ayələri diqqətlə oxusaq, görərik ki, bu ayələr hökmü ayələr deyil. Müminun surəsi birinci ayədən, surənin əvvəlindən ta ki 11-ci ayədə daxil olmaqla 11-ci ayəyəcən olan ayələr xəbər ayələridir. Allah subhanahu və ta'ala cənnətə varis olan cənnət əhli olan möminlərin vəsiflərini bizə xəbər verir. Bu ayələr xəbər ayələridir, xəbər hökmündədir. Necə nəsx oluna bilər? Gəlin, həmin 11 ayəni bir yerdə oxuyaq və diqqətlə mənalarına fikir verək və bir az da düşünək. Uca Allah buyurur, Əuzu billahi səmi'il alimi minə şeytanir racim, min nəfxihi və nəfsihi və həmzih, bismillahirrahmanirrahim. Qad əfləhəl müminun, əlləzinə hum fi salatihim xaşi'un, والذين هم عن اللغو معرضون والذين هم للزكاة فاعلون والذين هم لفروجهم حافظون إلا على أزواجهم أو ما ملكت أيمانهم فإنهم غير ملومين فمن ابتغى وراء ذلك فأولئك هم العادون والذين هم لأماناتهم وعهدهم راعون والذين هم على صلواتهم يحافظون أولئك هم الوارثون الذين يرثون الفردوس
hum fiha halidun. Yüce Allah buyurur ki, müminler felaha çatdılar. Kimler? Bu müminler kimlerdir? Ve buyurur ki, o kişilerdiler ki, onlar namazlarında hoşu sahibidirler. Ve onlar boş-boş, mənasız ve fayda vermeyen şeylerden uzaqdırlar. Ve onlar zekatlarını verirler. Ve onlar öz övrətlerini, cinsi organlarını koruyurlar. Zövcələri ve cariyelerinden başka. Ve bunlar qınanmazlar. Ve bundan artığını isteyen, bundan artığına can atanlar ise həddi aşanlardır. Ve onlar verdikleri sözlerine ve emanetlerine sadiqdiler, riayet edirlər. Ve onlar öz namazlarını koruyurlar. Ve sonra ulaika humul varisun ellezina yarisuna el firdaus hum fiha halidun. Bunlar Firdaus cennetinin varisleridirler ve onlar orada ebedi kalacaklar. Allah subhanahu ve taala Firdaus cennetinin varisleri olan ve orada ebedi kalacak ve xeyre çatmış müminlerin vəsflərini bizə xəbər verir. Bu ayələr xəbər hökmündədir. Necə nəsx oluna bilər? Yəni Allah subhanahu ve taala bu ayədə bir ayədə qeyd edir ki, ey insanlar, bilin ki, çünki Allah hər şeyin əvvəlini, keçmişini və gələcəyi bilir. Əzəli və əbədi elmə sahibdir. Qeybin açarları onun yanındadır və o bilir Firdaus əhlinin, Firdaus cənnətinə varis olan möminlərin vəsfləri nələrdir. Onda elə çıxır ki, Allah subhanahu və teala bu ayədə bizə xəbər verir ki, ey insanlar, bilin ki, Firdaus cənnətinə varis olacaq və orada əbədi qalacaq və xeyrə çatmış möminlərin vəsifləri bunlardırlar ki, onlar namazlarında xoşu sahibidirlər, namazlarını qoruyurlar, zəkatlarını verirlər, əmanətlərinə sadiqdirlər və onlar öz cinsi orqanlarını zövcələrindən və cariyələrindən başqa hər kəsdən qoruyurlar və bundan, bu ikisindən, zövcə və cariyədən artığını istəyən isə həddi aşıb. Və bununla Allah subhanahu ve teala bizə Firdovsa varis olacaq möminlərin vəsiflərini xəbər verir. Və siz iddia edirsiniz ki, və sonra, 10 ildən sonra Allah subhanahu ve teala başqa bir ayə nazil edir. Və sonra bu dediklərini, bu vəsifləri, bu xəbərləri inkar mı edir? Bu nəsxdə mümkün olmayan bir şeydir. Və bu diqqət olunması vacib olan məsələdir. O səbəbdən bayaqlar qeyd elədiyim kimi rafizlərin bu Mümin surəsi 5, 6, 7-ci ayələrə qarşı gətirdikləri bu şübhələri hörümçək torundan belə zəif bir şübhədir. Və bu ayə Əhlüsünnə vəl-Cəmanın sələflərin, haqq əhlinin, izzət və şərəf əhlinin, əxlaq sahibi olan möminlərin Qur'an-ı Kerimdən siğənin haramlığına dair gətirdikləri birinci dəlilləridir. Və bu tək dəlil deyil. Və bu ayədən də savayı məhz Quranda siğənin haramlığına dair neçə-neçə dəlillər var. Və o ayələrdən birisi də Nisə surəsi 3-cü ayədir. Allah subhanahu və teala bu surədə Nisə surəsi 3-cü ayədə buyurur ki
فَانْكِحُوا مَا طَابَ لَكُمْ مِنَ النِّسَاءِ مَثْنَى وَثُلَاثَ وَرُبَاعَ فَاِنْ خِفْتُمْ أَلَّا تَعْدِلُوا فَوَاحِدَةً اَوْ مَا مَلَكَتْ اَيْمَانُكُمْ ذَٰلِكَ اَدْنَى أَلَّا تَعُولُوا. Yetim kızlara karşı adaletli olmayacağınızdan korkursunuzsa, onda hoşunuza gelen halal kadınlardan, halal kadınlardan zövce olarak ikisi, üçü ve dördü ile evlenin. Eğer o kadınlarla adaletle dolanmayacağınızdan korkursunuzsa, yani 2, 3, 4 kadın alıp da adaletsiz olacağınızdan korkursunuzsa, onda onlardan biri ile veyahut sahip olduğunuz cariyelerle kifayetlenin. Bu haksızlık etmemeye daha yakın bir yoldur. Ve bu ayet, Nisa suresi 3. ayet açık aydın siğenin haramlığına delildir. Dört yönden, yani burada dört tane meseleye dikkat yetirin. Dört mesele üzerinde, dört nokta üzerinde dikkatle düşünsəz, bu ayenin necə güzel bir şekilde siğenin haramlığına delil olacağına özünüz şahid olacaksınız. O nöqtələrdən birincisi nədir? Ayəyə fikir versəz, Allah Subhanahu ve Teala ayədə məhz kişinin evlənə biləcəyi qadınlardan danışır. Fənkihu, nikahlanın. Nikahlanın, evlənin. Ve sonra Allah Subhanahu ve Teala evlənə biləcəyimiz qadınları bizə vəsf edir. Mâ tâbə ləkum minən nisai mətnə və thulâfə və rubâ. Bəyəndiyimiz qadınlardan 2, 3 və ya 4-ü ilə evlənin. Deməli bu girdi zövcə hökmünə. Məlumdur. Bu girdi zövcə hökmünə. 2, 3 və 4 zövcə ilə evlənə bilərik. Bu bir. Və sonra Allah Subhanahu wa Taala buyurur ki: "Au ma malakat aymanukum." Və ya sahib olduğunuz cariyələrlə. Deməli Allah Subhanahu wa Taala "Fankihu" evlənin əmrini verəndən sonra, bu əmirdən sonra evlənə biləcəyimiz qadınları bizə vəsf etdi. İki növ qadın, fikir versəz ayəyə, yenə də Müminun surəsindəki ayələr kimi iki növ qadın, Əhl-i sünnətin dediyi kimi, zövcə və cariyə. Üçüncü bir qadın qeyd etmədi. Bu, diqqət olunması birinci nöqtə. İkinci nöqtə. Burada hər hansı bir rafizə şübhə gətirə bilər. Deyə bilər ki, yenə də həmin şübhəyə qayıdıram. Deyə bilər ki, siğə qadını zövcə hökmündədir. Belə deyə bilər. Bu ayə onun bu şübhəsini darmadağın edir. Divara çırpır. Ayəyə fikir verin. Fənkihu mə tabə ləkum minən nisəi məthnə və thulâfə və rubâ. Xoşunuza gələn halal qadınlardan zövcə olaraq ikisi, üçü və dördü ilə evlənin. Məgər siğədə dörd həddi var, məgər kimsə eyni anda 5, 6, 7, 8, 10, 50 siğə qadınıyla evlənə bilməz, evlənə bilər. Necə bayaqları? İmamlardan gələn rəvayətləri gördük. Halbuki Allah Subhanahu ve Teala burada zövcədən danışır. Müstəcira, icarəyə götürülmüş siğə qadınından danışmır. Zövcədən danışır. Dəlil Allah Subhanahu ve Teala'nın qoyduğu dörd qadın həddi.
Allah Subhanahu wa Taala hədd qoyub. Və son hədd budur. Ruba. 4. Və bilirik ki, bu daimi evlilikdə olan həddi. Siğədə belə bir hədd yoxdur. Açıq aydın dəlildir. Və bu ikinci nöqtə. Və üçüncü nöqtə. Allah Subhanahu wa Taala'nın deməsi ki, əgər qorxsanız ki, ədalətli ola bilməzsiniz, onda onlardan kimdən? Yəni zövcələrdən, dördü ilə, üçü ilə, ikisi ilə evlənərkən qorxursunuz ki, ədalətli ola bilməzsiniz, onda onlardan, yəni zövcələrdən biri ilə fikir verin. Zövcədən söhbət gedir. Çünki hədd var. Və yaxud sahib olduğunuz cariyələrlə kifayətlənin. Üçüncü nöqtə də budur. Kifayətlənin. Yenə də qeyd edirəm, altından 5 xətt çəkərək. Kifayətlənin. Allah Subhanahu wa Taala sənə əmr edir ki, birinci əmr edir ki, kimlə evlən? Zövcə və cariyə. Və sonra təkidlə qeyd edir ki, kifayətlən. Ya bir zövcə ilə, ya da əlinin altında olan cariyə ilə. Allah Subhanahu wa Taala demək ki, get zin, siğə et. Demək ki, get siğə et. Dedi, bu zövcə ilə, bir zövcə ilə və ya əlinin altında olan cariyə ilə kifayətlən. Bu üçüncü nöqtə və dördüncü nöqtə, diqqət olunması dördüncü nöqtə, fikir verin, Nisə surəsi Mədinə surəsidir. Yəni, bayaq ki, şübhə də divara çırpıldı və darmadağın olundu. Hansı ki, onlar deyirlər ki, Müminun surəsi Məkkədə nazil olub, buyur. Bu da Nisə surəsi, üçüncü ayə və surə də, ayə də Mədinə ayəsidir. Və bu ayə açıq aydın siğənin haramlığının dəllidir. Və sonra Qur'an-ı Kerimdən siğənin haramlığına dair bizim əlimizdə başqa dəlillərimiz də var. Və o dəlillərdən birisi də Nisə surəsi 25-ci ayə, yəni rafizlərin siğə barəsində iddia etdikləri 24-cü ayədən sonra gələn ayə, 25-ci ayə. Allah Subhanahu wa Taala həmin ayədə buyurur ki, وَمَنْ لَمْ يَسْتَطِعْ مِنْكُمْ طَوْلًا اَنْ يَنْكِحَ الْمُحْسَنَاتِ الْمُؤْمِنَاتِ فَمِمَّا مَلَكَتْ اَيْمَانُكُمْ مِنْ فَتَيَاتُكُمُ الْمُؤْمِنَاتِ İçinizdən azad, mömin qadınlarla evlənməyə maddi imkanı olmayanlar. Burada biraz duraq. Allah Subhanahu wa Taala təbii ki, bu 24-cü və 25-ci ayələrə, bu ayələrin təfsirinə növbəti dəstərdə geniş toxunacağım. Burada qeyd etmək istədiyim nöqtə nədir? Allah Subhanahu wa Taala buyurur ki, əgər içinizdən azad, mömin bir qadınla evlənməyə kiminsə maddi imkanı olmasa, sahib olduğunuz mömin cariyələr də evlənsinlər. İçinizdən azad, mömin qadınlarla evlənməyə maddi imkanı olmayanlar, sahib olduğunuz mömin cariyələrdən alsınlar. Şimdi, Allah Subhanahu wa Taala yenə də burada iki növ qadından artıq qadın zikr etmədi. Azad, mömin qadınlarla zövcə olaraq evlənmək və ikincisi də sahib olduğunuz mömin cariyələr. Və salam. Üçüncü bir qadın növü zikr olunmur. Və burada ikinci bir nöqtə var. Birinci Allah Subhanahu wa Taala buyurur ki, əgər sizdən kimin hər hansı bir qadınla evlənməyə, söhbət evlilikdən gedir, maddi imkanı olmasa, çünki məlumdur ki, siğədə elə də bir böyük maddiyyata ehtiyac yoxdur. Yəni, belə desək, hər kəs bunu edə bilər. Maddiyyat yönündən siğədə
Heç bir problem yoxdur. Amma nikahda, həqiqi evlilikdə, daimi evlilikdə bu problemlər var. Və o səbəbdən Allah subhanahu ta'ala buyurur ki, içinizdən azad mömin qadınlarla evlənməyə maddi imkanı olmayanlar, yəni zövcə olaraq bir qadınla evlənməyə söhbət daimi nikahdakı zövcədən gedir. Maddi imkanın olmasa, onda əlinin altında olan cariyə ilə kifayətlən və ya mümin cariyələrdən al, istifadə et. Allah subhanahu ve teala zövcə olaraq bir qadınla evlənməyə imkanı olmayan mümin, namuslu, qeyrətli bir kişiyə cariyədən başqa bir yol göstərmədi. Demədi ki, get siğə et. Və yenə də qeyd edirəm, bu surə də Mədinə surəsidir, Məkkə surəsi deyil. Və burada dördüncü bir dəlil, yenə də Qur'andan siğənin haramlığına dair dördüncü bir dəlil, bu da Nur surəsi 33-cü ayədir. Allah subhanahu və teala həmin ayədə buyurur ki, وَلْيَسْتَعْفِفِ الَّذ۪ينَ لَا يَجِدُونَ نِكَاحَ Hatta yughniyahum Allahu min fadli. Evlenməyə qüvvəsi çatmayanlar. Fikir verin. Nisa surəsi 25-ci ayəyə oxşuyur. Allah subhanahu ve taala evlenməyə gücü çatmayan və maddi imkanı olmayan mümin kişiyə xitab edir və buyurur ki: Evlenməyə qüvvəsi çatmayanlar Allah öz lütfi ilə onlara dövlət verənə qədər iffətlərini qoruyub saxlasınlar. Evlənməyə imkanı olmayanlar, Allah öz lütfi ilə onlara mal, dövlət verənə qədər iffətlərini qoruyub saxlasınlar. Allah subhanahu ve teala demədi ki, gedib siğə etsinlər. Çünki məlumdur ki, siğədə maddiyyat problem deyil. Allah subhanahu ve teala ne dedi? Buyurdu ki, öz iffətlərini qorsunlar və səbr etsinlər. Həmçinin bu ayədə bəzi yəni, rafizi gənclərinin bir şübhəsinə də rədd var. O da nədir? Və biz bunu eşidirik bəzi şiə gənclərindən. Deyirlər ki, mənim evlənməyə maddi imkanım yoxdur. Və ya gedmişəm hər hansı bir ölkəyə, xarici bir ölkəyə səfər etmişəm və tutaq ki, bir il, iki il o səfərdə olduğu müddət ərzində öz zövcəmdən, həyat yoldaşımdan ayrı qalmışam. Və mən bir il, iki il ərzində orada nə edim? Təbii ki, bu şübhənin, bu sualın cavabı çox bəsitdir. Nə edəsən, sənin zövcən evdə nə edirsə, sən də onu et. Bəs salam, məsələ bitdi. Sənin zövcən evində nə edirsə, sən də onu et. Məgər səbr etmir, yoxsam siğə bu yalnız kişilər üçün gəlib, yoxsam İslam, yəni İslam şəriəti, şəriətin qayda qanunları kişilərə xasdır. Yoxsa sən kişi məhz özvü düşünürsən, bəs qadın? Və ikinci, bu sualın cavabı, yəni mən nə edim? Maddi imkanım yoxdur evlənməyə. Nə edim? Allah subhanahu ve teala sənə cavab verir və buyurur ki, وَلْيَسْتَعْفِفْ أَلَّذ۪ينَ لَا يَجِدُونَ نِكَاحًا Hatta yughniyahumullahu min fadli. Evlenməyə qüvvəsi çatmayanlar, Allah öz lütfi ilə onlara mal, dövlət verənə qədər iffətlərini qoruyub saxlasınlar. Bu, buyur. Yəni, sənin verdiyin və ya verə biləcəyin və ya ağlıva gələn və ya gələ biləcək. Bu sualın Qurandan cavabı. Və qeyd elədiyim, bütün bu dəlillər Qur'andan qeyd elədiyim bütün bu dəlillər açıq aydın siğənin haramlığının dəllidir.
Və təxmini 4 dənə ayə qeyd etdim və burada başqa bir ayə də var. Siğənin haramlığına dair Qurandan başqa bir ayə də var. O da Nisə surası 24-cü ayədir. Yəni əslində Nisə surası 24-cü ayə siğənin halallığına yox, məhz haramlığına dəlildir. Fəqət bu ayəni bu dərsdə götürmürəm, çünki bu ayrıca bir mövzudur. İnşallah növbəti dərslərdə bu mövzu üzərində işləyəcəyik və dua edirəm ki, Allah Subhanahu və Teala bizi eşidib fayda götürən qullarından etsin. Subhanak Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyə. İxlasla.com saytı tərəfindən təqdim olundu.